Gənclərin şəkərli diabet və arıqlamaq üçün dərmanlardan istifadəsi artıb. Bu artım 2020-ci ildən bəri müşahidə olunur. Alimlərin sözlərinə görə 2020-ci ildən 2023-cü ilə qədər Amerika Birləşmiş Ştatında Ozempik, Wegovy və oxşar dərmanların istifadəsi üçün reseptdə olan yeniyetmə və gənclərin sayı təxminən 8700-dən 60000-ə qədər artıb. Tədqiqatçılar Amerika Birləşmiş Ştatlarının apteklərinin resept bazasından istifadə edərək 12-25 yaş arası insanlar arasında araşdırma aparıb. Məlum olub ki, 18-25 yaş arası qadınlar eyni yaşda olan kişilərdən 3 dəfə çox bu preparatları qəbul edib. Xatırladaq ki, semaglutidin inyeksiya forması olan Ozempik 2017-ci ildən 2-ci tip diabet xəstələri üçün təsdiq edilib. Liraqlutid 2014-cü ildən böyüklər, 2020-ci ildə isə 12 yaşdan yuxarı uşaqlar üçün arıqlamaq preparatı və 2021-ci ildə böyüklərdə arıqlamaq üçün yüksək dozalı semaglutid olan Wegovy istifadəsi təsdiq olunub.